Gəncədə faşizm üzərində qələbənin 72-ci il dönümü qeyd olunub. Tədbirdə 2-ci Dünya Müharibəsi veteranları, şəhər rəhbərliyi, təhsil, mədəniyyət, səhiyyə və digər müəssisələrin kollektivləri, Rus icmasının nümayəndələri iştirak ediblər. İndi həmin görüntüləri gətiririk ekranlarınıza. Azərbaycanın ilk Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovun məzar üstü abidəsi önündə qələbəlik var. 9 may faşizm üzərində qələbənin 72-ci il dönümü qeyd edilir. Onlar da buradadır. Böyük vətən müharibəsində qazanılan qələbənin səbəbkarları. Bugün əslində onların bayramıdır. Bütün təbriklər də məhz onlar üçündür. Siz bilirsiniz ki, bizim Böyük Vətən müharibəsində bizim 216-cı diviziyamız olub SSR-nin vaxtında keçmiş. Rusların özləri də etiraf edirlər ki, ilk dəfə Berlinə bizim Azərbaycanlılar 216-cı diviziya daxil olmuş və Berlini darmadağın etmişdir. Bugün balacalar da sevinir. Böyük Vətən müharibəsi iştirakçısı ilə şəkil çəkdirdikləri üçün bu şəklin önəmi və dəyərini illər sonra daha yaxşı anlayacaqlarından xəbərsiz. Tədbir isə davam edir. Gəncə Dövlət Dram Teatrının kollektivi Mircəlal Paşayevin Əriy Ağacı əsərini motivləri əsasında hazırlanan səhnəciyi təqdim edir. Keçmişin səhifələri vərəqlənir, həmin günlər gözlər önündə canlanır. Ah, vətəni yaraladılar. Yaraladılar vətəni. Gözlərində kədər, qayğı, intizar. İndi gözlərdəki o kədəri qələbə sevinci, qayğı və intizarı isə qələbənin bəxş etdiyi qürur hissi əvəzləyib. Biz ümid edirik ki, bu hissi tezliklə yenidən yaşayacaq. Üç rəngli bayrağımızı düşmən tapdağı altında olan torpaqlarımızda dalğalandıraraq. Gülnar Fazilqızı, Pərvin Xudatoğlu, Gəncə.